Bugün Prezident İlham Əliyevin Almanya'nın ARB televiziya kanalına müsahibəsi yayımlanıb. Həmin müsahibədə İlham Əliyev bildirib ki, 27 il ərzində bizim ermənilərə təklif etdiklərimiz ola bilsin, artıq öz qüvvəsini itirib. Əvvəla biz heç bir muxtar rayon razılığına gəlməmişik. Bu birincisi. Biz bu razılığa gəlməmişik. Biz bunu təklif edəndə ermənilər bunu rədd edirdilər. Onlar bizim razı olmadığımız müstəqillik tələb edirdilər. İndi ortalıqdakı reallıq dəyişib deyə prezident vurğulayıb. Ermənistan silahlı qüvvələri tərəfindən Şuşa meşələrində yanğın törədilir. Bunu Azərbaycan prezidentinin köməkçisi Hikmət Taciyev deyib. Ermənistan Şuşa meşələrindən yanğının törədilməsi üçün qadağan olunmuş ağ fosfordan istifadə etməsi istisna deyildir. Azərbaycan Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarına əsasən Ermənistanın böyük həcmdə fosfor tərkibli yükü Xocavənd istiqamətinə gətirdiyi barədə məlumat vermişdi deyə Hikmət Hacıyev bildirib. Oktyabrın 31-də günün birinci yarısında Azərbaycan ordusu tərəfindən endirilən zərbələr nəticəsində düşmənin döyüş texnikası və xeyli sayda canlı qüvvəsi məhv edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Düşmənə vurulan dəqiq atış zərbəsi ilə Ermənistan silahlı qüvvələrinin 3 ədəd tankı, 1 ədəd qrad yayılım atəşli reaktiv sistemi, 1 ədəd sursatla dolu yük maşını, döyüş mövqeyində və qoşquda olan 3 topu, o cümlədən xeyli sayda canlı qüvvəsi məhv edilib. Azərbaycan Respublikasında bugün koronavirus infeksiyasına 1095 yeni yoluxma faktı qeyd alınır. 547 nəfər sağalıb, 12 nəfər ölüb.